İsmayıllı rayonunda yanmış naməlum kişi meydi tapılıb. Tubikent kəndinin sakinleri yol kənarındakı kol-koslu sahədə naməlum kişi meydinin aşkarlanması barədə rayonun hüquq mühafizə orqanlarına məlumat veriblər. Polis əməkdaşları və prokurorluq işçiləri əraziyə baxış keçirib. Yaşı təxminən 30-40 aralığında olan kişi meydi yanmış vəziyyətdə olub. Onun başqa yerdə qətlə yetirilərək yandırıldığı və meydinin həmin əraziyə atıldığı ehtimal olunur. Faktla bağlı İsmayıllı rayon prokurorluğu tərəfindən araşdırma aparılır.